şux gözəlim. Bu çəmənlərdə gəzir vaqifin şux gözəlim. Şuşada Vaqif poeziya günləri davam edir. Molla Pənah Vaqifin muzey məqbərə kompleksi önündə açılışı baş tutan Söz Sənət Bayramı Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilir. Mədəniyyət Naziri Adil Kərimli, dövlət və hökumət rəsmiləri, Respublikanın tanınmış elm və mədəniyyət xadimləri, Azərbaycan Yazıçılar Birliyinin üzvləri, gənc yazıçılar, şairlər, eləcə də ilk dəfə olaraq yerli sakinlərin iştirakı ilə baş tutan açılış mərasimində xalq yazıçısı Çingiz Abdullayev çıxış edərək Şuşada belə bir möhtəşəm tədbirdə iştirakdan məmnun olduğunu söyləyib və qeyd edib ki, bu ilki Vaqif poeziya günləri bir çox mühüm əlamətlər, hadisələrlə üst-üstə düşür. Bu il və bu gün xüsusi bir gündür. Ona görə ki, Azərbaycan, bilirsiniz, tam öz bütün şəhərləri, kəndləri azad olunub. Bu doğrudan da böyük hadisədir. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Sahibəli Molla Pənah Vaqifin yaradıcılığından söz açıb. Qeyd edib ki, Vaqif Azərbaycan ədəbiyyatında ədəbi məktəb yaradan şairlərdəndir. Bu, hər qələm adamına nəsib olan xoşbəxtlik deyil. Həmçinin onu özündən əvvəlkilərdən fərqləndirən əsas cəhətlərdən biri də ilk dəfə olaraq Azərbaycan coğrafiyasına açıq və geniş şəkildə ədəbiyyatımıza gətirməsidir. Onun yaradıcılığı hər şeydən əvvəl azərbaycançılıq hadisəsidir. Sovet hökumətinin məkirli şəkildə Qarabağda beynəlmiləlçilik hərəkatını, siyasətini həyata keçirdiyi bir zamanda ümummilli lider, görkəmli dövlət xadimi Heydər Əliyevin Şuşada Vaqifə belə bir əzəmətli məqbərə ucaltması Qarabağ Azərbaycanın möhürünü vurması demək idi. Eyni zamanda Prezident İlham Əliyevin rəhbərliyi ilə azad olunmuş Şuşada Vaqifin məqbərəsinin yenidən bütün əzəməti ilə bərpa edilməsi mühüm əhəmiyyətə malikdir. Vaqif poeziya günlərinə qatılan xalq yazıçısı Elmira Axundova, Ulu Öndər Heydər Əliyevin hər zaman Azərbaycan dilinə, ədəbiyyatına sonsuz sevgisindən, qayğısından danışıb. Daha sonra 6-cı çağırış Milli Məclisin deputatı Fazil Mustafa, xalq şairi Sabir Rüstəmxanlı, Azərbaycan Mətbuat Şurasının sədri Azərbaycan Yazıçılar Birliyinin sədr müavini əməkdar mədəniyyət işçisi Rəşad Məcid, Azərbaycan Yazıçılar Birliyinin katibi, şair tərcüməçi Səlim Babuloğlu və Azərbaycan Yazıçılar Birliyinin Qazax bölməsinin sədri Barat Vüsal Şuşanın füsunkarlığı, qeyri-adi təbiəti, bənzərsizliyi beynəlxalq tədbirlərin ünvanına çevrilməsindən danışıblar. Qazax Şuşada 4-cü dəfədir ki, Vaqif poeziya günləri keçirilir. Burada Azərbaycanın söz, sənət adamları iştirak edirlər və hamı da Şuşaya həmişə olduğu kimi böyük bir ziyarətə gəlirmiş kimi böyük qürur hissi ilə gəlir. Mən az insanlardanam ki, Sovet vaxtında da Vaqif poeziya günlərində iştirak eləmişdim. Onda mən gənc idim, yadımda idi şairlərin çıxışları və artıq ənənə halını alan Azad Şuşada da bu Vaqif poeziya günləri keçirilir. Qarabağın əcəb seyrəngahı var, yaşılbaş sonası hayıf ki yoxdur. Uzu tərçikalı siyatərlərin hərdən tamaşası hayıf ki yoxdur deyən Vaqif babama deyirəm ki, ruhun şad olsun. Sonası da var, çikatelli xanımları da var və evlatları da var. Ziyarət və xoş gəlmişik var olun. Bütün ədəbi mədəni ictimaiyyət üçün, ədəbi cami üçün olduqca sevindirici haldır. Və müstəqil Azərbaycanın torpaqlarımız bütövləşəndən sonraki dövr üçündə çox əlamətlər haldır. Həm böyük şairimizin, həm də böyük dövlət xadiminin şərəfinə belə gözəl şeir məclisi düzənlənir. Azərbaycanın tanınmış şairləri, ictimai xadimləri, mədəniyyət adamları tədbirdə iştirak edirlər. Bədii hissədə əməkdar artistlər Azad Şükürov və Nazir Rüstəmovun ifasında Məhəmməd Füzuli və Molla Pənah Vaqifin poetik dueti təqdim edilib. Nə diyardan gəlirsiz, bir xəbər versəniz bizə, durnalar. Əməkdar artist Nigar Şabanova, solistlər Abgül Mirzəliyev, İlkin Dövlətov və Leyla Rəhimli konsert proqramı ilə çıxış ediblər. Onların ifasında Qarabağ kompozisiyası, Şuşanın dağları və Bura vətəndir mahnıları səsləndirilib.
Daha sonra Vaqif Poeziya Günləri Natəvanın evi qarşısında davam edib. Burada dahi Azərbaycan şairi və mütəfəkkiri Məhəmməd Füzulinin 530 illiyinə həsr olunan Füzuli Hücrələri adlı teatral kompozisiya təqdim olunub. Şuşa Dövlət Musiqili Dram Teatrı, Azərbaycan Dövlət Pantomima Teatrı və Azərbaycan Dövlət Yux Teatrının aktyorlarının ifasında təqdim olunan bədii musiqili kompozisiyada Füzulinin Bəngübadə, Leyli və Məcnun, Səhhət və Mərəz, Rindu Zahid və digər əsərlərindən istifadə olunub. Ssenari müəllifi yazıçı dramaturq İlqar Fəhminin, quruluşçu rejissoru isə əməkdar artist Loğman Kərimovun olduğu bu səhnə əsəri maraqla izlənilib və gürültülü alqışlarla qarşılanıb. İdrac xəzinəsindəki surətə bir bax. O surətin həqiqətindən ibrət al. Sözün vətəni Qarabağ adlı poeziya saatında görkəmli qələm adamları, şairlər Ramiz Qusarçaylı, Seyran Səxavət, Elçin İskəndərzadə, Kəmalə Abıyeva, Rafail İncəyurt, Qəşəm Nəcəfzadə, Şahnaz Şahin, Xəyal Rıza, Dayandur Sevgin və digərləri vətənpərvərlik mövzusunda həmçinin Şuşaya həsr etdikləri şeirləri səsləndiriblər. Günəh Xurşud Banu Natəvanın evinin qarşısında etna caz konserti ilə yekun vurulub. Konsertdə cazmen, piyanoçu əməkdar artist Emil Əfrasiyab rəngarəng proqramla çıxış edib. Onu əməkdar artist İskəndər Ələsgərov və Elvin Nəbiyev müşahidə ediblər.